Azərbaycanın torpaqlarını işğal edən, Xocalı soyqırımını törədən, işğal altındakı ərazilərdə xalqımıza məxsus mədəni, dini, tarixi abidələri məhv edən Ermənistanın ayrı seçkili siyasət aparması bu ölkənin illərdə həyata keçirdiyi ideologiyanın təzahürüdür. Bunu Dağlıq Qarabağ bölgəsinin Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyev son günlər Ermənistanın hakimiyyət nümayəndələrinin Azərbaycanın ayrılmaz hissəsi olan Dağlıq Qarabağ bölgəsində azərbaycanlıların güya heç vaxt yaşamadığı və bölgədə iki icmanın mövcud olmadığı haqda səsləndirdiyi əsası olmayan fikirlərə cavab olaraq deyib. Təmsilçilərin bəyanatlarında Dağlıq Qarabağın azərbaycanlı icması erməni icması ilə bərabər hüquqlu, maraqlı tərəf kimi bir daha qeyd edilib. Bu isə yeni fikir deyil və 1992-ci ildən mövcud olan faktın bir daha Ermənistana xatırladılmasıdır. Rusiyanın Xarici İşlər Naziri Sergey Lavrov Azərbaycana son səfəri zamanı icmalararası dialoqu dəstəklədiyini qeyd edib. Məhz bu gedişatlardan sonra Ermənistan tərəfinin Azərbaycan Respublikası Dağlıq Qarabağ bölgəsinin azərbaycanlı icmasının mövqeyini həzm edə bilmədiyi özünü biruzə verməkdədir. Ermənistan Dağlıq Qarabağın azərbaycanlı icmasının mövcudluğunu belə inkar edir. 1992-ci il martın 24-də ATƏT-in Helsinki Nazirlər Şurasının sənədində əks olunan Dağlıq Qarabağın seçkili və digər nümayəndələri məhz Azərbaycanın Dağlıq Qarabağ bölgəsinin hər iki, yəni erməni və azərbaycanlı icmalarını nəzərdə tutur və onlar maraqlı tərəflər qismində qeyd olunur. Bu sənəddə Dağlıq Qarabağa ayrıca tərəf kimi istinad edilmir. 1 dekabr 1989-cu ildə Ermənistan SSR Ali Soveti Ermənistan SSR və Dağlıq Qarabağın birləşdirilməsi haqqında qanunsuz qərar qəbul etdikdən sonra 10 yanvar 1990-cı il tarixində SSR Ali Sovetinin rəyasət heyəti Dağlıq Qarabağ barəsində Ermənistan SSR Ali Sovetinin qərarlarının SSR konstitusiyasına uyğun olmamasını qeyd edərək Ermənistanın Dağlıq Qarabağa yönəlik qanunsuz ərazi iddialarına son qoyub. BMT, digər beynəlxalq təşkilatlar, dünya ictimaiyyəti Dağlıq Qarabağı Azərbaycanın tərkib hissəsi kimi tanıyır. Ermənistan tərəfinə ATƏT-in Minsk qrupunun həmsədrlərinin bəyanatlarını və müvafiq sənədləri öyrənməyi tövsiyə edirəm. Dağlıq Qarabağın Azərbaycanlı icmasının rəhbəri Tural Gəncəliyevin sözlərinə görə, Ermənistan hakimiyyəti əgər Azərbaycana qarşı işğal siyasətinə son qoyarsa, Azərbaycanın Dağlıq Qarabağ və digər işğal olunmuş ərazilərindən qovulmuş 100 minlərlə azərbaycanlının mövcudluğunu inkar etməzsə, iki icmanın bərabər hüquqlu icma olaraq Azərbaycanın beynəlxalq səviyyədə tanınmış sərhədləri çərçivəsində sülh şəraitində birgə yaşamasına mane olmazsa, münaqişənin həlli mümkün ola bilər.